Salam əziz birincilər, xoş gördük hər birinizi. Mən İlahə müəllimə, qısa bir fasilədən sonra yenidən sizin görüşünüzə gəldim. Uşaqlar, biz bugün Azərbaycan dili dərsindən 6-cı bölmənin 2-ci fəsilinə başlayacağıq. Amma biz hələ dərsimizə başlamamışdan əvvəl istəyirəm ki, siz 2-ci fəsilə aid olan mövzuları səhifələyib baxasınız, tanış olasınız ki, biz nələrdən danışacağıq. Sonra biz öz dərsimizə başlayaq. İnanıram ki, siz mövzularla tanış oldunuz. Uşaqlar, indi mən istəyirəm sizə Azərbaycanımız haqqında sizin bildiyiniz mövzuları möhkəmlədək, təkrarlayaq. Bilmədiklərimizi isə bugün öyrənək. Hazırıqsa başlayaq. Əziz balalar, bilirik ki, bütün ölkələrin özünün hər birinin xəritəsi olur. Ekranda gördüyünüz isə Azərbaycanın xəritəsidir. Azərbaycanın xəritəsi ilk baxışdan bizə qartalı xatırladır. Üzərində gördüyünüz yazılar bizim ölkəmizdəki şəhərlərin, rayonların adlarıdır. Amma yazılarla yanaşı hər birinin yanında, üzərində şəkillər çəkilib. Bəs bu şəkillər nə üçündür? Afərin sizə! Biz bu şəkillər vasitəsilə öyrənəcəyik ki, hansı şəhərimiz, rayonumuz nə ilə məşhurdur? Baxaq. Məsələn, bu hissədə yazılan yazını bərabər oxuyaq. Göyçay. Göyçay narı ilə məşhurdur. Şamaxı öz rəsədxanası ilə məşhurdur. Uşaqlar, qarpızın vətəni isə Sabirabad hesab olunur. İmişlidə pambıq, Səlyanda balıq var çoxlu. Lənkəran öz limonlu çayı ilə bütün dünyada məşhurdur. Bundan başqa mən sizə xarı bülbülü göstərmək istəyirəm. Və istəyirəm ki, xarı bülbülün yerləşdiyi şəhərin adını siz özünüz oxuyasınız. Bəli, əziz balalar, bu bizim Şuşamızdır. Nə gözəl ki, artıq biz Şuşa deyəndə sızıltı ilə demirik. Nə gözəl ki, biz artıq Şuşanın adını çəkəndə bir dərindən köks ötürmürük. Çünki artıq Şuşa bizimdir, bir Şuşaya qayıtmışıq. Uşaqlar, mən bir neçə rayonun, şəhərin adını çəkdim və həmin ərazilərdə yetişən meyvələrin, həmin ərazilərdəki tikililərin adlarını qeyd etdim. Yerdə qalan rayonlarımızın, şəhərlərimizin adlarını oxumağı, yanında çəkilmiş şəkillərin nə olduğunu müəyyən etməyi isə sizə tapşırıram. Və Azərbaycan xəritəsindən danışmışkən, mən sizə çox gözəl bir şeir oxumaq istəyirəm Azərbaycan haqqında. Uşaqlar, şeirin müəllifi Xəlil Rıza Ulutürkdür. Gəzdim sənin çöllərini, oba-oba, oymaq-oymaq. Nə gözəlmiş qoyunun sənin, ana torpaq, ana torpaq. Astarada, Lənkəranda, limonların rəngi sarı, süfrələrin bəzəyidir, göy çayımın qızıl narı. Quba, Qusar, gözəl xaçmaz, xatırladır ilk baharı. Bağlarının şöhrətidir, gül yanaqlı almaları. Çıxdım Şuşa yaylağına, çeşmələrdə gözüm qaldı. Endim İsa bulağına, cığırlarda izim qaldı. Uşaqlar, şeiri səsləndirməkdə məqsədim sizin də məhz belə intonasiya ilə şeiri öyrənməyinizə yardım etməkdir. Və indi bu məqamda istəyirəm ki, şeirin içində bizə tanış olmayan sözlər var idi. Həmin sözlərlə sizi tanış edeyim. Gəlin, biz öz söz boğçamıza nəzər salaq. Uşaqlar, mənim qarşımda gördüyünüz bizim söz səbətimizdir, söz boğçamızdır. Mən indi onun içərisindən sizin şeirdə eşitdiyiniz, lakin mənasını bilmədiyiniz müxtəlif sözləri çıxardacağım və mənalarını sizə izah edəcəm. Diqqətiniz məndə olsun. Bəli, düzgün oxuduz bizim birinci sözümüz, oba sözüdür. Uşaqlar, oba el deməkdir, kənd deməkdir. Növbəti sözümüzü oxuyaq. Bəli, oymaq. Oymaq da kənd deməkdir,
bir neçə evdən ibarət kiçik bir kənd. Növbəti sözümüz isə bəli yaylaq sözüdür. Uşaqlar, yaylaq insanların yayın istisində dincəlmək üçün, sərinləmək üçün məskunlaşdığı dağ ətəyi yerlərə deyirlər. Bəli, bu sözümüz şöhrət sözüdür. Şöhrəti insan nə zaman qazanır? Öz zəhməti ilə, öz əməyi ilə. Əgər biz zəhmət çəkmər isə, əmək göstərmər isə, bizim qazandığımız ad şərəfli, şöhrətli olmaz. Cığır isə dar, ensiz yollara deyirlər. Və bugünün son sözü çeşmə sözüdür. Çeşməni biz indiyə qədər bulaq kimi tanımışıq. Yadımızda qalsın ki, bulaq sözünə başqa cür çeşmə də deyə bilərik. Söz boğçamızla tanış olduqsa, yeni sözlərimizi mənimsədiksə, gəlin keçək C tapşırığına. Mənimlə bərabər siz də bunu kitabın üzərində işləyin. Uşaqlar, C tapşırığının şərtində bizə deyir ki, şeirdə hansı meyvənin adı çəkilmir? Meyvələrin şəkilləri aşağı hissədə göstərilib. Gəlin baxaq. Birinci şəklimiz limon şəklidir. Baxaq görək şeirdə hansı hissədə yazılıb. Limonların rəngi sarı. Deməli, limon şəkli bizim mətnimizdə adı çəkilib. Növbəti şəkil alma şəklidir. Baxaq görək alma varmı? Bəli, var. Gül yanaqlı almaları. Növbəti şəkilimizə baxaq. Bu üzümdür. Görək, üzüm varmı bizim şeirdə? Xeyr, yoxdur üzüm şəkli, doğru tapmısınız. Və nar? Bəli, uşaqlar, nar var. Göyçayımın qızıl narı. Doğrudur. İndi gəlin görək, burada adı çəkilməyən şəklimiz, yəni üzüm əslində hansı rayonda daha çox yetişir? Mən istəyirəm, siz xəritəyə nəzər salasınız. Bəli, uşaqlar, tamamilə doğrudur. Üzüm Şəmkirdə yetişir. Amma digər şəkillər hansıların ki, şeirin içində adları çəkilmişdi, onların yetişdiyi rayonların adlarını özünüz taparsınız. Bu məqamda mən istəyirəm ki, iş dəftərindən birinci A tapşırığını yerinə yetirək. Əgər iş dəftərləriniz hazırdırsa, davam edə bilərik. Hər bir izahın qarşısında uyğun gələn sözü yaz. Gəlin birinci cümləni oxuyaq. Yay istirahəti üçün əlverişli olan sərin dağ yeri. Bəli, mən bayaq söz boğçasından həmin sözü çıxartmışdım. Bu, yaylaq sözüdür. Yazaq yerinə. Uşaqlar, birinci tapşırığı bərabər yerinə yetirdik, amma ikincisini müstəqil şəkildə oxuyub, uyğun gələn sözümüzü yazarsınız. Biz isə keçək Ç tapşırığına. Ç tapşırığı bizim kitabımızda əks olunub. Ç tapşırığında bizə deyir ki, şeirdən yer adlarını seçin. Onların ilk hərfinə diqqət eləyin. Dəftərinizdə əlifba sırası ilə həmin yer adlarını yazın. Gəlin şeirimizə nəzər salaq. Uşaqlar, mən şeirin içindən iki yer adını seçəcəm və altından xətt çəkəcəm. Amma digərlərini tapmağı isə sizdən istəyirəm. Yerlərimizdən birinin adı Astara, digəri isə Lənkərandır. Və tapşırığımızın şərtinə görə bizdən istəyirdi ki, sözlərin baş hərfinə diqqət edək. Astara, Lənkəran hər ikisinin ilk hərfi, yəni baş hərfi böyük yazılıb. Siz də digər yer adlarını taparsınız və baş hərflərinə diqqət edərsiniz. Mən isə bunun səbəbini sizə izah edəcəm. Niyə görə? Yer adları məhz böyük hərflə yazılmalıdır. Dilimizdə elə sözlər var ki, onlar yer mənasını bildirir. Məsələn, çay, dəniz, meşə, kənd, şəhər, dağ. Lakin insanlar bu yerləri biri-birindən fərqləndirə bilsin deyə, danışarkən D
danışdığımız şəxs bizi daha düzgün anlaya bilsin deyə, məlumatlar qarışmasın deyə, biz həmin yerlərə xüsusi adlar vermişik. Məsələn, şəhər olaraq Bakı adlandırmışıq, Gəncə ola bilər, Sumqayıt ola bilər. Dağ olaraq Kəpəz dağı var, Savalan dağı var, Baba dağı var. Göl olaraq Göy göl var, Maral göl var. Deməli, həmin o məkanlara verdiyimiz xüsusi adlar mütləq və mütləq böyük hərflə başlamalıdır. Məsələn, Kür Azərbaycanın ən böyük çayıdır. Uşaqlar, burada Kür çay adını bildirirsə, Azərbaycan ölkə adını bildirir. Ona görə də hər ikisi böyük hərflə yazılıb. Qaydamızı mənimsədiksə, növbəti tapşırığımıza baxaq. Həmin tapşırıqda istəyir ki, bizdən şeirin içindən limonun narın vətənini tapıb boşluqlara qeyd edək. Amma qeyd edərkən baş hərflərinə diqqət edin. Eyni zamanda da ikinci və üçüncü cümləmizdə. İş dəftərindən növbəti tapşırığımız yenə həmçinin müxtəlif yer adları verilib və cədvəlimiz var. Həmin adları məkana uyğun olaraq cədvələ yerləşdirməliyik. Mən birini nümunə göstərəcəm. Birinci sözümüz Araz sözüdür. Uşaqlar, Araz çay adıdır. Ona görə də mən xanalardan çay yazılmış xananı seçirəm və sözü ora qeyd edirəm. Əminəm ki, digərlərini işləmək sizin üçün çətin olmayacaq. Qaydamıza uyğun növbəti tapşırığımızda isə sözlər verilib, sözlərin hamısı balaca hərflərlə yazılıb. Amma bunların içində məkan adı, yer adı bildirən sözlər var. Hansı ki, onların baş hərfi böyük yazılmalıdır. Biz həmin sözləri seçib dairəyə alıb, aşağıdan düzgün qaydası ilə yazmalıyıq. Birini nümunə göstərəcəm. Məsələn, Şəki. Mən Şəki sözünün düzgün qaydası ilə yazdım. Digərlərini seçib yazmaq sizin ev tapşırığınız olsun. Və dərsimizin sonuna gəlib çatdıq. Dərsimizin son tapşırığını araşdırma üçün sizə evə verirəm. Araşdırma zamanı valideynlərinizdən, nənə-babalarınızdan, böyüklərinizdən yardım ala bilərsiniz. Siz yaşadığınız yeri müəyyən edəcəksiniz. Həmin yerdə çay, göl, dağ varmı, yoxsa yoxdur? Varsa adı nədir? Hansı abidələr var? Həmin yer hansı məhsulla məşhurdur? Hansı meyvə yetişir, hansı tərəvəz yetişir? Və sizin yaşadığınız yerdə məşhur insanlar kimlərdir? Bunlar haqqında bir təqdimat hazırlayarsınız. Və sizlə sağollaşmamışdan öncə koronavirus pandemiyası haqqında danışmaq istəyirəm. Bilirik ki, dünya olaraq böyük bir çətinliklə üz-üzəyik. Amma bu çətinliyin öhdəsindən gəlmək bizim üçün çətin deyil. Sadəcə qaydalara riayət eləmək, əllərimizi düzgün şəkildə sabunlamaq, maskalardan istifadə etmək və ara məsafəsini gözləməklə. Bugünlük bu qədər, hələlik. Salam uşaqlar, biz sizlə Qadınlar Günü münasibəti ilə bir açıqça düzəldəcəyik və bu açıqçanı sevdiyiniz, ətrafınızda olan ən əziz qadınlara hədiyə verə bilərsiniz. Bu nənələr, analar, xalalar, müəllimlər və s. ola bilər. Bunun üçün nə etməliyik? Yəni, bir kağızı qatdalayırıq və üzərində rəsim çəkilirik. Əvvəlcə mən sizə lövhədə göstərəcəyim, sonra isə rəngləyərək bunu daha rəngarəng göstərəcəyim sizə. Bunun üçün sadə qələm götürürük, mən marker götürürəm və ümumiyyətlə açıqcanın kənar hissəsini təsvir edəcəyim ki, siz onun necə qatdalanıb üzərində rəsmin təsvir olunduğunu görəsiniz. Məsəl üçün, A4 formatında olan kağızı götürə bilərsiniz və onu 2 yerə belə qatdalaya bilərsiniz. Və qatdaladıqdan sonra üzərində rəsmi çəkirik. Mən istərdim ki, biraz məzəli, şirin bir rəsim çəkim. Mən ayı rəsmi çəkəcəm və bu ayını biraz 8 formasına salacağım. Bunun üçün nə etməliyəm? Birinci, yuxarıdan bir dairə çəkirəm.
Ve sonra aşağıdan istesez daireni rahat çekmeye bir boş kabı koyarak daireni daha düzgün çekebilirsiniz. Ve ben ise helalik elinden çekirəm size nece rahatlı ile tespit edebilirsiniz. Ve bu dairenin içinde ikinci daireni tespit edirəm. Yani daxili hissesinde ikinci belə daire tespit ettim. Bundan sonra isə yuxarı hissəsini keçirəm. Yuxarı hissəsini bir məzəli ayı formasına salıram. Fikir verin, aşağı hissəsindən götürərək bu nöqtədən başlayaraq bir dairə çəkdim içərisində. Bu dairə gördüyünüz kimi aşağıdan böyük dairəyə bitişdi. İndi isə burada bir üç bucaq. Bu üç bucağın kənarlarını yumru da eləyə bilərsiniz. Üç bucaq formasında aşağı bir xətt düşürük və ondan sonra bir ağız əlavə edirik bu xəttə, birləşdiririk. Kənar hissələrindən belə xəttə qoya bilərsiniz. Bundan sonra gözlərini, gözlərini müxtəlif formada eləyə bilərsiniz. Bitişik olaraq bu dairəyə eləyə bilərsiniz. Yəni mən neçə formada göstərirəm sizə, hansı sizə xoş gəlsə, o gözü təsvir edə bilərsiniz. Belə göz eləyə bilərsiniz və yaxud iki dənə balaca göz eləyə bilərsiniz. Bu da da şirin görsənir. Və yaxud bunu bir avalın içərinə sala bilərsiniz. Belə də eləyə bilərsiniz. Yenə də öz ürəyini istədiyiniz kimi gözü təsvir edə bilərsiniz. Mən iki kiçik bir düyməcik formasında gözü təsvir etdim. Və qulaqlar əlavə edirik. Qulaqların daxilində də bir yarım dairə çəkirik. Və beləliklə artıq ayımız hazır olandan sonra bizə 8 formasının daha aydın gözə çarpmağını göstərmək lazımdır. Bunun üçün isə mən daxili hissəsindən 8-in gül çıxardıram. Bunu çıxardan da budaqları, bu bir tərəfdən budağın davamını edirik. Yəni, güllərimiz təxminən belə bir ölçüdə olacaq. 5 gül təsvir etmək bəsdir, kifayətdir. Və onun budaqlarını. Beləliklə, bunu artıq gülləri dəqiqləşdiririk, artıq xətləri silirik və kənar hissələrini tam dəqiq təsvir edirik. Günəş formasında gördüyünüz kimi şüalar çəkirəm hər gülün mərkəzi hissəsindən və ondan sonra kənarlarını yarım dairə formasına salıram. Mən burada qaralama formasında çəkirəm, sonra artıq xətləri silərək daha dəqiqləşdirib səliqəli formaya salacağım. Bir neçə yarpaq da əlavə edə bilərsiniz. 8 formasının daxili hissəsindən belə qabarıq bayıra çıxan yarpaq. Beləliklə, uşaqlar artıq əsas təsvirimiz hazır olandan sonra istədiyiniz vaxt bura bir əl də çəkə bilərsiniz, amma əlsiz də təsvir edə bilərsiniz, çünki 8 formasını itirməsin. Sonra aşağıdan mart sözünü gözəl bir formada çalışın, yazasınız. Və istədiyiniz vaxtı burada günəş təsvir etmək olar. Şüaları müxtəlif formada təsvir etmək olur. Bildiyiniz kimi artıq o birisi dərslərdə mən göstərmişəm. Nazik xət kimi də, üç bucaq forması kimi də şüaları təsvir edə bilərsiniz. Və günəşə də bir xoş cizgi. Beləliklə, uşaqlar, rəsmimiz bu qədər. İndi artıq keçirik açıqcağın üzərində rəngləyib işimizi tamamlamağa. Mən A3 formatında kağız götürmüşəm ki, sizə aydın olsun, yəni böyük ölçüdədir.
ve onu iki yere bölüb belə büyük bir açıqca düzeltmişim. Buna ihtiyac yoxdur, siz A4 kağızından düzeltə bilirsiniz. Ve artık eskizim hazırdır. İndi isə keçirəm onu rəngləməyə. Rəngləmə üçün, ayı üçün mən istərdim ki, boz rəngi istifadə edək, burdunu isə çəhrayı rəngdə edək. Boz rəngi götürərək mən təbaşirlə işləyirəm. Sizə məsləhət görərdim ki, qələmlə və yaxud flomasterlə işləyəsiniz. Çünki melki ilə açıqca əl vuranda çirklənəcək. Yəni, açıqca üçün deyil. Mən hasant rəngləmək üçün melkidən istifadə edirəm. Deməli, əvvəlcə dairə formasında ayımı rəngləyirəm sifət hissəsini. Göz hissəsinin üstündən gedirəm, çünki göz tündə olacaq, üzərindən qeyd edəcəm və qulaq hissəsini. Sonra isə konturlarını, yəni kənar hissələrini biraz tünd rənglə üzərindən gedəcəm. Amma ki, gördüyünüz kimi burun hissəsinin ətrafını, ağız burnunu mən daxili hissəsini ağ rəngdə saxlayıram. Və beləliklə keçirəm aşağı hissəyə. Aşağı hissəni mən istərdim ki, çox da axıracan rəngləməyim. Çünki güllə rənglənəndən sonra boş hissələrini boz rənglə dolduracağım. Və beləliklə, deməli, bu hissələrini mən boz rəngi yayıram. Mən də təbaşir olduğuna görə hasatlıqla yayılır. Amma siz, dediyim kimi, bunu ya flomasterlə, ya da ki, rəngli qələmlərlə çəkməyiniz məsləhətdir. Deməli, bu işimi qutardıqdan sonra tünd biraz boz rəng götürürəm və kənar hissələrdən bir də gəzdirirəm. Beləliklə, artıq mənim baş hissəm demək olar tamamlanıb. İndi daxili hissəni qeyd edirəm. Daxili hissə üçün mənə çəhrayı burun. Burunu istəsəz, damcı formasında eləyə bilərsiniz. İstəsəz, üç bıcaq formasında eləyə bilərsiniz. Burunu indi isə keçirəm ağız hissəsinə. Xətti qara rəngdə çəkirəm. Və gözlərini qoyuram. Gözlərini lövhədə göstərdiyim kimi nöqtə formasında qeyd edirəm. Və beləliklə keçirəm indi aşağı hissəyə gülləri təsvir etməyə. Gülləri mən göstərdiyim kimi lövhədə ləçəklər formasında təsvir edə bilərsiniz. Həmçində mən bir üsulu da burada artıq sizə göstərmək istəyirəm. Bu da spiral formasındadır. Yəni, əvvəlcə siz avalın daxili hissəsini rəngləyə bilərsiniz, sonra daxili hissəsində spiral şəkli çəkə bilərsiniz. Spiralsa, deməli, avalın özündən daha tünd rəngdə olacaq. Bunun üçün mən çəhrayı rəngdə avalı rəngləyirəm və avalı yenə də milki olduğuna görə rəngi belə qəşən yayıram. Amma sizə məsləhət görürəm, əl vurmayasınız, qələmlə rəngləyin və əlinizi vurmayın ki, yayılmasın. Ondan sonra isə daxili hissəsinə biraz tünd rəng götürərək, tünd ton götürərək belə formada spiral çəkirsiniz. Gördüyünüz kimi, yəni ortadan başlayaraq fırladırıq. Ortadan başlayaraq belə fırladırıq. Biraz ilbizin qabığına belə oxşuyur. Beləliklə, güllərimiz artıq hazırdır. İndi bizim güllərimizin budaqları qalıb. Onu isə yaşıl rəngi götürərək biz artıq gülləri çəkirik. Budaqları çəkərkən xahiş edərdim ki, sizdən deməli, 8 formasını itirməyəsiniz. Yəni, 8-in daxili və xarici xəttinə keçməyəsiniz.
Deməli, biz aşağıdan 8-ə toxunmadan gəlirik, dayanırıq burada və sonra daxili hissəsindən qabağa çıxardırıq gülləri. Yəni, bu xəttin üzərinə yaşıl xətt əlavə etmirik. Əsas xahişim odur ki, buradan budağı başlayanda arxasını sonra davam edəsiniz. Beləliklə, bütün bunları səliqəyə salıram. Və yarpaqlar çəkirəm. Yarpaqları istədiyiniz yerdən təsvir edə bilərsiniz. Və mən istərdim ki, biraz da açıq yaşıl rəng əlavə edək. Daha rəsmimiz şux olsun. Ümumiyyətlə, açıqca da çalışmaq lazımdır ki, ürək açan rənglər istifadə olunsun. Beləliklə, artıq güllərimiz belə hazır olandan sonra biz artıq 8-in formasını tamamlayırıq. Və sonda bizdə mart sözü qalır. Mart sözünü istəsəz aşağı yerdən çəkə bilərsiniz, istəsəz buradan M, A, R, T belə uzun sovuna hərfləri yaza bilərsiniz. Fərqli formada bu açıqçanı düzəldə bilərsiniz. Mən də aşağıda az yer qaldığına görə mən buradan bu hərfləri yazıb göstərmək istərdim. Buna görə də yenə də çəhrayı rəngə müraciət edirəm. Beləliklə, uşaqlar, son işim günəş təsvir etməkdir. Günəş üçünsə sarı rəng götürərək beləcə günəşi təsvir edirəm. Beləliklə, biz sizlə bu günləri Qadınlar Günü münasibəti ilə bir açıqca düzəltdik. Mənim əzizlərim, qız şagirdlərim, sizi bayramınızı təbrik edirəm və ətrafınızda olan bütün sevimli qadınları bugündən təbrik edirəm. Sağ olun, gələn dərslərimizə qədər.